Bəli, qarı səbirsizliklə gözləyirdik, bəhbəhlə gözləyirdik, amma yəni sosial şəbəkələrə və ümumiyyətlə küçədə bacadakı söhbətlərə qulaq asanda görürəm ki, əhval dəyişib. Yəni o gözləntilər artıq reallıq hissi ilə üzləşib və tamamilə yerə düşüb parça-parça olub. Öncədən bilirdik, qar gələcək, yəni soyuqlar düşəcək, temperatur aşağı olacaq və niyə görə tam olaraq hazırlaşa bilməmişik. Həm bölgələrdə, həm də paytaxtda yenə də müəyyən fəsadlar ortaya çıxarıb, soyuq hava və qar. Axşam saatlarından başlayaraq intensiv yağan qar Bakını tamamilə qara təslim etdi. Yüzlərlə insan yollarda qaldı. Gecədən küləklə müşahidə olunan qar yolların buz bağlaması və avtomobillərin yollarda qalmasına səbəb olub. Buzlu yollar səbəbindən onlarla avtomobilin iştirakı ilə müxtəlif ərazilərdə zəncirvari yol qəzaları baş verib. Sərə kimi fasiləsiz yağan qar daha çox Yasama rayonu ərazisində müşahidə edildiyi üçün Bakı Şəhər İcra Hakimiyyətinin canlı qüvvəsi və texnikası da şəhərdə təmizlik işlərinə elə bu ərazidən başlayıb. Səhər saatlarından 20 yanvar dairəsindən başlayaraq Ələt-Astara magistralının Qaradağ rayonu ərazisində kimi yollara qum və duz səpilib. Dün axşam saatlarından başlayaraq ölkə ərazisində və Bakı şəhərinə yağan qanın təmizlənməsi üçün axşam saatlarından bu vaxta qədər Bakı Şəhər İcra Hakimiyyətinin 8000-ə yaxın canlı qüvvəsi və 50-dən artıq texnikası paytaxt yollarına yağan qarın təmizlənməsini həyata keçirilir. Bu vaxta qədər isə paytaxtın bütün yollarında 40 min tona yaxın qum və duz səpilib. Dünən axşamdan etibarən Bakı Şəhər İcra Hakimiyyətinin bütün kommunal xidmətləri, əməkdaşları Bakı Şəhər ərazisində, küçə və prospektlərdə mövcud problemlərlə bağlı müvafiq tədbirlərin görülməsi həyata keçirib. Eyni zamanda xüsusi avtonəqliyyat texnikaları tərəfindən duzun səpilməsi, kimyəvi maddələrin səpilməsi həyata keçirilib. Lakin intensiv yağan bu qar elə küçələr olub ki, 3 dəfə, 4 dəfə biz bir küçədə tədbir keçirmişik. Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdiri Coşqun Cəbrayılovun sözlərinə görə ölkə ərazisində hava şəraitinin kəskin dəyişəcəyi barədə aidiyyət qurumlar tərəfindən Bakı Şəhər İcra Hakimiyyətinə əvvəlcədən məlumat verilmişdi. Elə bu səbəbdən də şaxtalı və qarlı günlərdə paytaxtın küçə və prospektlərində yarana biləcək mövcud problemlərin aradan qaldırılması və yolların təmizlənməsi işlərini Bakı Şəhər İcra Hakimiyyəti və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin bölgüsü əsasında icra olunması tapşırığı verilib. Artıq bu hava şəraiti 14 saata yaxındır hökm sürür. Biz özümüz də bunun şahidi hal-hazırda. Və belə hava şəraiti 2012-ci ildən etibarən ilk dəfədir qeydə alınır. Bir növ fövqəladə hal kimi də bu qeydə oluna bilər. Belə hallar ümumiyyətlə hər yerdə müşahidə olunur. Ancaq təəssüflər olsun, saatlarla çəkiş apardığımız müddətdə agentliyin hər hansısa bir texnikası və yaxud da canlı qüvvəsini paytaxt yollarında görə bilmədik. Təbii ki, biz müəyyən monitorinqlər aparmışıq və mövcud problemlərlə bağlı Azərəvtoyola da məlumat vermişik ki, qeyd olunan problemlər vaxtında aradan qaldırılsın. Ancaq texnikaları yox idi onların heç Ola bilər, bilirsiniz, mən nəqliyyatla bağlı mən problemlər olsun, lakin biz çalışırıq ki, operativ bu problemləri yəni aradan qaldıraq. Qeyd edək ki, ölkə ərazisində qarlı şaxtalı hava şəraiti 3 gün davam edəcək. Rəşad Vəkiloğlu, İbrahim Orucov, Space Xəbər.